Məlum olduğu kimi pandemiya şəraitinə uyğun olaraq tədris üçün yeni qaydalar müəyyən edilib. Saatlı rayon təhsil ocaqlarında da bu qaydalara əməl edilməklə tədris davam etdirilir. Təhsil şöbəsinin əməkdaşı Xalid Nəciyev söylüyor ki, hal-hazırda rayon üzrə məktəblərdə yeni qaydalara uyğun olaraq lazımi şərait yaradılıb. Sinif otaqlarında şagirdlərin sosial məsafə saxlanması üçün partalarda bir nəfər əyləşmək şərti ilə dərslər keçirilir. Həmçinin şagird sıxlığı olan məktəblərdə qruplar şəklində tədris aparılır. Yeni tədris ilində 1-ci-4-cü siniflər üzrə 6088 şagird vardır. Onlardan 1482 nəfər isə 1-ci sinifə qədəm qoyanlardır. Bundan başqa məktəbə qədər tədris üzrə 1060 nəfər qeydiyyata alınıb. Hazırda bütün məktəblərdə sanitar gigiyenik normalara, həmçinin sosial məsafəyə riayət olunur. Həftənin bazar günləri, bütün məktəb 6 bazar günləri bütün məktəblərdə dezinfeksiya işləri aparılır. Məktəblərdə şagirdlər dərsə buraxılmadan öncə həyətdə sosial məsafənin gözlənilməsinə uyğun olaraq sıraya düzülür. Bundan sonra hər bir şagirdin fərdi qaydada bədən hərarəti ölçülür və məktəbə buraxılır. Hər hansısa negativ hal aşkarlanarsa, lazımi tədbirlər yerinə yetirilir. Həmçinin sinif otaqlarında tədris sosial məsafəni gözləməklə yerinə yetirilir. Təbii ki, sanitar gigiyenik qaydaları nəzərə alaraq məktəbdə həmin sanitar gigiyenik normalara riayət etmək üçün məsul şəxslər təyin olunmuşdur. Tibb otağı izolyasiya edilmiş otaq kimi tam hazır vəziyyətə gətirilmişdir. Sinif otağında şagirdlər arasında məsafənin təmin edilməsi üçün şagirdlər tək-tək oturulur və hər bir şagirdlər arasında məsafə 1,5 metr olmaqla təmin olunmuşdur. Təhsil şöbəsindən verilən məlumata görə məktəblərdə sanitar gigiyenik qaydalara əməl olunmaqla tədris aparılır. Həftə sonları sinif otaqlarında məktəblərin həyətində dezinfeksiya işləri görülür. Həmçinin məktəblərə spirt məhlulu hərarət ölçən cihazlar, müəllimlər üçün isə üz sipəri və tibbi maskalar paylanılıb. Rəhmiyyə Hüseynova, Aydın Yavərzadə, Dünya TV.